Sağında dostlar. Necəsiz? Hə, bu günlərin biz Mələklə birlikdə sizin üçün Ebru sənətini göstərəcəyik. İnşallah hər birimiz öyrənərik. Başlayaq. İlk öncə bizim belə rəngarəng rənglərimiz var. Daha sonra burada bizim yağlı mayemiz var və onu biz su ilə qarışdırırıq. Başlayaq. Birinci anam göstərəcək, sonra mən düzəldəcəm. Bəli, öyrənəndən sonra mələk çox qəşəng rəsimlər hazırlayıb sizə göstərək. Siz də mütləq marketlərdə satılır, ala bilərsiniz və evdə hazırlaya bilərsiniz. Birlikdə öyrənək. Necə bu qədər bəsdir? Necə də bəsdir? İndi isə bu qarışımı qəşəng. Mən çarqalaya bilərəm. Buyur. İndi aç və asta-asta qabımıza boşalt. Boşalt. Aferin. Əla. Hamısını boşalda bilərsin. Bitti. Super. Və qabımızda gördüyünüz kimi mayemiz var. İndi nə edirik? Bizim belə bir pinsetimiz və pipetkalarımız var. Biz pipetkalarla istədiyimiz rəngi alıb suyumuzu əlavə edəcəyik. Mələ, hansı rəngdən başlamaq istəyirsən? Yaşıl. Yaşıl. Aha, yaşıl bizim yarpağımız olsun. Gəl açım, çünki açılmadığı üçün bərkdir. Burada heç pipetkaya ehtiyac yoxdur məncə. Elə birinci damcıladaq. Mən ilk öncə istəmirəm. İlk öncə mən bir dənə gül çəkeyim. Gələn videolarımızda isə Mələk sizin üçün istədiyi bir rəsmi çəkəcək. Birinci yaşıl rəngi götürürəm və yarpaq əlavə edirəm. Görək necə olacaq. Həqiqətən çox əyləncəlidir. Rəngimiz yoxa çıxdı. Çox maraqlı bir şey oldu orada. Bunu da qarışdırmaq lazım idi. Mələk. Bunu da qarışdırmaq lazım idi. Yadımızdan çıxdı. İbi yox. Arxa fonumuz biraz yaşıl tonunda oldu. Görək necə olacaq indi. Alınır bir şeylər. İndi qırmızı. Çox qəşəng bir şey olacaq. Görə bilirsiniz oradan uşaqlar. Çox gözəl oldu amma. Oha! Çox gözəl oldu. Sonra nə əlavə edək? Bəncə sarı da pis getməz. Maraqlı bir şey olacaq. Bu arada gül çəkə bilməyəcək, çünki istədiyimiz alınmadı. İndi isə uşaqlar, burada belə bir qələmə bənzər əşyalarımız var. Onunla qarışdıracaq. Çox gözəl olur. Mələk necədir? Yaxşıdır, çox qəşəngdir. Əslində biz başqa bir şey istəyirdik, amma məncə ondan da möhtəşəm bir şey oldu. Bura başqa bir rəng də əlavə edə bilərik. Maraqlı olur. Sonra bütün rənglərdən demək olar ki, istifadə etdik. İndi dənə fərqli bir şey. Çox qəşəng oldu. Ana, mən sürtə bilərəm. Əlbəttə.
Buyur. Çox qəşəng. Gəl. Bax. Buradan. Çox gözəl olur. Aha. Bir dənə də sarı ortasına əlavə edirik və salam. Sonra çıxarırıq. Gözdə. Gözdə. İndi edək. Və salam. Sonda isə belə bir kağızımız var. O kağızı asta şəkildə buraxırıq boyamızın üzərinə və salam, özü orada oturur. Sonra isə pinsetlə tutub çıxardacaq. Kənarlarını da qəşəng otuzduraq, içində hava qabarcıqları qalmasın. Məncə çox gözəl bir şey olacaq. Aha. Oha. Və sizin də görməyiniz üçün kənarına sürtərək çıxarırıq. Möhtəşəm əsərimiz hazırdır. Əgər siz də bəyəndisə kanalımıza abunə olmağı unutmayın. Sağ olun. Və like atmağı.